ATƏT-in Cənubi Qafqazda dəyişən şəraitdə media azadlığı və jurnalistlərin təhlükəsizliyinin möhkəmləndirilməsi mövzusunda 16-cı illik media konfransı çərçivəsində Tbilisi ilə səfərdə olan jurnalist Əfqan Muxtarının həyat yoldaşı Leyla Mustafayeva Amerikanın səsinə müsahibə verib. Leyla Mustafayeva həyat yoldaşının səhhətindən narahatdır. O müsahibəsində bir daha Əfqan Muxtarının haqsız olaraq həbsdə saxlanıldığını deyir. Mustafayeva hesab edir ki, jurnalist azadlığa buraxılmalıdır. Leyla Mustafayeva ilə müsahibəni təqdim edirik. Həyat yoldaşınız jurnalist Əfqan Muxtarının səhhəti ilə bağlı məsələni soruşmaq istəyərdik. Hal-hazırda onun səhhəti ilə bağlı hər hansı bir məlumatınız varmı? Acılıq aksiyasına başlayandan sonra, deməli, 3 gün bilirsiniz ki, yemək su qəbul eləməmişdi, hətta dərmanlarını belə qəbul eləməkdən imtina eləmişdi. Ondan sonra, yəni, səhhəti artıq səhhətində problemlər yarandığına görə aksiyanı dayandırmaq məcburiyyətində qaldı. Həm, və problem də onunla bağlı idi ki, gözündə artıq ağrılar yaranmağa başlamışdı. Aksiyanı dayandırandan sonra orada müayinə olunub, amma müayinənin nəticələri hələ ki, bizə gəlib çatmayıb. Yəni, rəsmi olaraq orada nə yazıldığını bilmirik, amma ondan sonra danışmışdıq, yəni özünü yəni qismən yaxşı hiss elədiyini demişdi. Dərmanlarını falan artıq qəbul etmişdi. Leyla xanım, Əfqan Muxtarının səhhəti ilə bağlı beynəlxalq təşkilatlara, Azərbaycan hakimiyyətinə hər hansı bir müraciət olunubmu və yaxud da müraciət hazırlanacaqmı? Səhhəti yox, əslində onun azadlığa buraxılması üçün. Yəni, azadlığa buraxılmalıdır. Yəni, səhhətinin düzdür, əsas orada onun səhhəti ilə bağlı, ən çox problem yaradan ona onun sağlamlığı ilə bağlıdır. Amma mən istəməzdim ki, bu məsələ sadəcə onun sağlamlığı ilə gətirilib çərçivələnsin. Yəni, o ümumilikdə yəni, haqsız olaraq həbs olunur və ümumilikdə orada qalmalı deyil, azadlığa buraxılmalıdır. O 2 il yarımda, yəni indiyə qədər onun dövrü deyirəm, yəni, haqsız olaraq içəridə saxlanılır. Hələ üstəlik, xeyli də bir dördür filan da gözləmədik, 3 milyard kəzətləri. Necə düşünürsünüz? Beynəlxalq ictimaiyyət, Azərbaycan ictimaiyyəti Əfqan Muxtarının azadlığa çıxarılması üçün yetərincə dəstək göstərirlərmi? Valla, indiyə qədər azadlığa buraxılması ilə bağlı digər siyasi məhbuslara da yəni, dəstəklər olub. Yəni, Əfqanın özünə də göstərilib yəni, bu dəstək. Amma belə təcrübələr olub ki, hətta beynəlxalq dəstəyin güclü olduğu keyslər var, məsələn, İlqar Məmmədovun keysi, ondan sonra onunla bağlı hətta məhkəmə qərarları belə falan var idi. Amma məsələ burasındadır ki, yəni onun azadlığa buraxılması hökumətin iradə ortaya qoyması ilə bağlı olacaq. Yəni, vaxt hökumət qərar verəcək ki, artıq onu azadlığa buraxmaq lazımdır. Məncə o qərar burada olacaq. Əlbəttə ki, bu beynəlxalq kampaniyaları falan da təsir olur və acılıq aksiyasından başlayan vaxt artıq bu dəstəkləri biz hiss eləməyə başladıq. Dünən tədbirdə də çıxışda sərhədsiz reportyorların nümayəndəsi qeyd elədi ki, yəni sağlamlığından dolayı azadlığa buraxılmalıdır, əgər buraxılmasa və bu kampaniya davam olunacaq və hətta Magnitski aktının Azərbaycanda ruh pozuntusuna yol verən məmurlara tətbiq olunması ilə bağlı kampaniya başlayacaq. Mən hesab edirəm ki, bunun nəticələri Azərbaycan üçün heç də yaxşı olmayacaq. Ümid edirəm ki, yəni, məsələ bu dərəcəyə çatmasın. Leyla xanım, son olaraq Azərbaycan cəmiyyətinə, Azərbaycan hakimiyyətinə bir sözünüz varmı? Valla, bu günlərdə cəmiyyətə deyəndə, yəni problemləri yaradan cəmiyyət deyil bizim üçün. Bizim üçün problemləri yaradan hakimiyyətdir. Yəni, jurnalistlərə olan təzyiqlərə falan, yəni son olmağa, yəni çağırıram, yəni mənimlə bu gəlir. Həbsdəki jurnalistləri azadlığa buraxsınlar və media üçün bir yəni, media olan təzyiqlər filan aradan qaldırılmalıdır ki, yəni, jurnalistlər sərbəst fəaliyyət göstərsinlər. Onlara qarşı qaldırılan cinayət işlərinə xitam verilməlidir. Yəni, məncə, mediaya artıq, belə deyim, illərlə davam edən təzyiq artıq dayandırılmalıdır.